Ukrayna'da müharibə başlayandan komendant saatı devam edir ve müharibənin gedişatından asıl olarak bu müddət uzadılır. İndiyə dək saat 10'a dək idi, saat 8'dən 10'a dək idi. İndi artık vaxt səhər saat 6'dan 11'e dək uzadılıb. Bəli, 25'i müharibə şəraiti ilə əlaqədar vaxt tamam olur ve Ukrayna Prezidenti Radaya yeniden bunun artırılması için müraciət ünvanlayıb ve yəqin ki çox güman bu artırılacak. Hazırda Kiyevdə sakitçilikdir. Buna baxmayaraq ətraf Donbas, Kharkov, Lugansk istiqamətlərdə gərginlik devam edir, döyüşlər gedir ve Rusya istiqamətindən ve Belarusya səmtdən daim raket zərbələrinə məruz qalır. Qazostalla bağlı qeyd edim ki, dünən olan məlumata görə bəli 300-ə yaxın oradan hərbiçi təxliyə olunmuşdu ve bugün xarici kütləvi informasiya vasitələri xəbər yayıb ki, artık 1000-ə yaxın hərbiçi oradan təxliyə olunub ve bunların arasında 100-100'dən çox yaralılar var. Ukrayna mətbuatı hələ ki bu barədə heç bir açıqlama verməyib. Güman var ki, bu artık yuxarı səviyyədə bu barədə danışıqlar aparılıb, razılıq əldə olunub. Orada olan döyüşçülər çox güman ki, yaxın günlərdə Rusiyalı hərbi əsirlərlə dəyişdiriləcək. İdrak Bey, burada əsirlərin, yəni Azovstal istiqamətindəki əsirləri toxundunuz. Təbii ki, burada hazırda qarşılıqlı olaraq biz Rusiya ilə Ukrayna arasında ittihamı müzakirə edirik, daha doğrusu müşahidə edirik. Bu fonda bir gündəmdə olan, eyni zamanda sosial mediada yayılan görüntülər var. Xüsusən də Kharkov istiqamətində biz bunu şahid oluruq. İddia olunur ki, bir çox bölgələrdə də eyni vəziyyət müşahidə olunur. Yanacaq doldurma məntəqələrinin önündə kifayət qədər tıxaclar yaşanır. Həm mülki vətəndaşların, eyni zamanda hərbi belə desək, avtomobillərin ehtiyacının qarşılanması istiqamətində. Nələr yaşanır, nələr baş verir? Yəni, müharibə davam etdiyi müddətin 83-cü günündə belə bir tıxacın yaranması nədən qaynaqlanır? Yəni, bir neçə gün yanacaqla bağlı ölkədə böyük problemlər yaşanır. Yolların bağlanması və müəyyən neft bazaların işləməməsi buna zəmin yaradıb. Buna baxmayaraq Ukrayna hökuməti bu həftə ərzində bununla bağlı problemin tam yoluna qoyulacağını bildirib, qeyd edib. Bir müddət əvvəl yanacaqla bağlı qiymətin qaldırılacağı gözlənilsə də, Nazirlər Kabineti buna qəti şəkildə etiraz edib. Yanacaq öz qiymətində qalacaq və bununla belə həftə sonuna da bütün bu problemlər həll olunması gözlənilir. Bəli. Və Mariupolla paralel həmçində yenidən Odessa ilə bağlı ortaya fikirlər, informasiyalar çıxıb. Bundan əvvəlki buraxılışlarda da sizin fikirlərinizi öyrənmişdik. Elə son olaraq bu istiqamətlərdə nələrin baş verdiyi, həmçində Donetsk-Luqansk istiqamətində nələrin baş verdiyində dair sizin fikirlərinizi bilmək istəyirdik. Nikolay vilayəti yaxınlığında da deyirlər, döyüşlərin nisbətən səngi və vətəndaşlar ora qayıtmağa başlayıblar, amma vəziyyət yenə də gərgin olaraq qalır. Ukraynanın cənub vilayətlərində Mariupol xarici olmaqla hansı və bir situasiyanı müşahidə edirik? Odessa son günlər demək olar ki, Odessa raket zərbələrinə tuş gəlməyib. Nikolayev daim gərginlikdədir. Orada daim raket zərbələri endirilir. Kharkov ətrafında bildiyiniz kimi döyüşlər gedir, gərginlik var. Bununla daha bir xəbərə qeyd etmək istərdim ki, gün orta saatlarında işğal olunmuş Melitopol ərazisində Ukraynalı partizanlar Rusiyaya məxsus rehli bir qatarı patladıb. Orada da xeyli sayda ölənlərin və həmçinin silah sursatın məhv edildiyi bildirilir. Ümumən gərginlik həmin zonada, həmin ərazidə gərginlik davam edir. Döyüşlər gedir və bir çox mənbələr bildirir ki, Ukrayna silahlı qüvvələri və məhz üstünlük Ukrayna silahlı qüvvələrindədir.